Salam, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Gününüz uğurlu, ruzunuz bərəkətli olsun inşallah. Bu gün sizə Masızıq qəsəbəsindən 1.7 sotda tikilmiş möhtəşəm 4 otaqlı geniş bir evi çəkib təqdim edəcəm. Evimizin yerləşdiyi mövqe haqqında birinci məlumat verək. Evimiz yerləşir mərkəzi yollan, əsas mərkəzi yollan Əli Qəvahi tərəfdə yerləşir. Yerdən cəmi 200-250 metr məsafədən. Yəni e, marşrut yolu, mərkəzi yol və evin suyu üstünə 250 metr məsafə. Gözəl bir yerdə, məktəbə yaxın, ticarət obyektlərinə yaxın. Gözəl bir yerdə yerləşən 4 otaqlı, möhkəm tikili bir 2 mərtəbəli evimizi çəkdik deməcəm. Deməli, e, evimizin həyət hissəsini çəkim, darvaza hissəsindən gördüyünüz kimi, evin həyət hissəsi rahat sıxlıqla iki maşını arda da yerləşdirmək üçün belə bir yeri və yan tərəfdə də bax belə bir boş sahəsi var. Dəyərliz izzətli rəzizlər, evimiz xatırladım ki, monolit betonla, kəmərlə, ən yüksək keyfiyyətli materiallardan təmir olunmuş bir evdir. Evin yan tərəfində gördünüz kimi belə podval istədə buraxılıb. Podvala çəkmək də məqsədim odur ki, çəkim hissə təqdim edim. Gördünüz kimi dəyərliz izzətli rəzər, evin yerləşdiyi mövqe quru padvalı qopquru vəziyyətdə heç bir su yığılan bir yer deyil. Kombi sistemi çəkilib, gördünüz kimi hazır vəziyyətdə qoyulub. Bütün kommunal sayğaclar qoyulub. Qaz, su, işıq 24 saat fasiləsi olaraq verilir. Keçək evimizin daxili hissəsini çəkək, təqdim edək. Dəyərliz izləyicilər, evin üzü də çox gözəl. Bax belə bir fasad verilmişdir. Kardoru. Gördünüz kimi çox səliqəli və zövqlü üzərtüyü var. Qaf qədəmisə. Bir də xatırladım, evimiz 1.7 sotda. Təmiz. Tərt təmiz, səliqələrə mariq bir evdir. Giriş koridoru, giriş koridorunu gördünüz kimi indi kürək koridorundan sol tərəfdə bax belə bir sanitarlı qovşaq kiçik kafillərdən təmir olunmuş ikinci mərtəbəyə qalxmaq üçün pilləkənin səsi hələ ki üzünə lak vurulmayıb öz müştərisin gözləyir inşallah. Biləkan altəsində belə bir otaq, gardiyrob, artıq əşyalar yığılmaq üçün. Sağ tərəfdə dəyərlizəzdə belə bir qonaq otağımız var. Qonaq otağının ölçüsünü çəkin özünüz görəsiz. Deməli çox geniş, işıqlı zövqlə təmir olunmuş o tamamı da gördünüz kimi gözəl bəzədilmiş və belə bir qonaq otağı pəncərəsi də evin öz özünə məxsus həyət hissəsinə baxır. Divar kağızları da zövqlü seçilmişdir. Keçirik evin mətbəx hissəsinə. Evin mətbəx hissəsi də gördünüz kimi Mətləhə örtüklər isti polla təchiz olunmuşdur. Məsbət də çox genişdir, rahatdır, ürəyə çağdır. Pəncərəsindən baxır ösəyətinə gördüyünüz kimi. Dəvliz-dəzdə xatırladım ki, heç bir pəncərə bağlı deyil, ölü bağlı deyil. Bütün pəncərələr gün düşən pəncərələr. Evin yerləşdiyi mövqe də çox gözəl bir yerdədir. Qafaq 2-ci mərtəbəyə İstəhlizlərlər, videonu axıra kimi izləyin. İrəliləyən dəqiqələrdə sizə evin qiymətini deyəcəm, müvafiq bir qiymətə təklif olunur bu ev. Öz alsın, gözləyir. 2-ci mərtəbəyə qalxdıq. Bu 2-ci mərtəbə. 2-ci mərtəbədə sağ tərəfdə sanitar qovşaqı xəmsin. İkinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbədə yerləşir. Bir sanitar qovşaq və 3 yataq otağı, çünki təqdim edəcəm. Balkon balkonu göstərəcəksiniz. Evimizin balkon istifadəsi Beytə otaqları, nətap otaqları da hamısı genişdir. Günəşli pəncərləri var. Dərliz evlər. Sizin də satıqda həm maşınız varsa, aşağıda qeyd olunan nömrəyə rəğəsə sapayın. Bu da belə gözəl evləri təkək. Alıcı yatağı demidəy. Bu da digər yataq otağı. Pəncərəsindən evin yan hissəsinə baxır. Və bu digər yataq otağı. Ən dərestə gördüyünüz kimi qonşu evinə 2 metr aralıqda o, belə bir məsafəsi var. Dəyərli izləyicilər, evimiz gördünüz bu ev çox gözəl bir qiymətə, münasib bir qiymətə təklif olunur. Evimizin qiyməti 98.000 manat. Geniş 4 otaqlı, monolit betonla möhkəm tikiliş. Əgər xətlsəsə, yəni bizə müraciət edin, aşağıda qeyd olunan nömrəyə əlaqə saxlayın. Bu və ya digər evlərimiz satışda bir çox evlərimiz var. Evimizin qiyməti bir daxiləxan 98.000 manat real alıcılara sahib tərəfindən endirim təklif olunur. Buyurub gəlib çalan zavla baxa bilərsiniz. Videonu izlədiyiniz üçün təşəkkür edirik. sağ olun, Allah'a Allah. emanet olun.